İşte. Bugünkü məhkəmə qərarı çox qəddar bir qərardır. Faktiki de facto Bəxtiyar Hacıyevə ölüm hökmüdür. 43 sutka aclıq eləyən insan, indi vəkilləri məlumat verirlər ki, durumu həddindən artıq acınacaqlı, 4 sutkadan artıqdır ki, quru aclıq eləyir, ölümün bir addımlığındadır. Hamı bilir ki, heç bir cinayət törətməyib, sadəcə Azərbaycan hökumətini tənqid etdiyi üçün şərlənib və bugün Azərbaycan hakimiyyəti qisasçılığını bütün dünyaya nümayiş etdirir. Bəxtiyar Hacıyevdən qisas alırlar və bugünkü qərar da qəddarlığın, acımasızlığın, anti-insanlığın pikidir. Bugün artıq onun haqqında heç olmasa bir son şansıdır ki, ev dustaqlığı qərarı çıxarılsın və bu haqsızlıq, bu zülüm bitsin. Azərbaycan bütün dünyanın gündəmində növbəti dəfə qəddar insan haqlarını pozan repressiv dövlət kimi gəlməsin. Amma çox təəssüf ki, Azərbaycanı idarə eləyənlərin hikkəsi dövlət ağlına və dövlət marağına qalib gəldi. Bugünkü qərarı yalnız bu cür qiymətləndirmək olar. Bu qərar bir mənalı şəkildə Azərbaycanın dövlət maraqlarına ziddir. Konkret olaraq bir şəxsin burada məhv edilməsindən gedir. Həm də ölkənin bütövlükdə yaşanmaz hala gətirilməsindən söhbət gedir. Bəxtiyar Hacıyev bütün dünyanın tanıdığı, dünyanın hər bir yerində öz şəxsi həyatını yüksək səviyyədə qura biləcək bir istedadlı insandır. O, Azərbaycana xidmət etmək üçün qaldı vətəndə. Hər cür seçimləri ola-ola vətəndə qalıb vətəndaşlara xidmət eləməyə çalışdı. Və bugün onu bu şəkildə gözümüzün qabağında məhv edirlər. Və çox təəssüf ki, bu gündə biz görürük ki, demək olar ki, Bəxtiyar Hacıyev də eyni adamlar müdafiə eləyir. Mən buradan vətəndaşlarımıza səslənirəm. Bəxtiyar Hacıyev məhz Azərbaycanın sıravi vətəndaşlarına xidmət etməkdən ötürü bu yolu seçib. Onu müdafiə etməmək üçün, onun lehinə səsinizi qaldırmamaq üçün heç bir səbəb yoxdur. Heç bir argument yoxdur. Nəyə görə bugün yüz minlərlə azərbaycanlı biganə, susqunluqla müşahidə eləməlidir bütün bu haqsızlığı? Məyər bu şəkildə repressiyalarla məhv edilən Azərbaycan vətəndaşları, Azərbaycan xalqının ən seçilmiş övladları deyil, məyər bu insanların məhv edilməsi bütövlükdə ölkənin insan resursunun inkişaf perspektivinin məhv edilməsi deyil, məyər rəqiblər, beynəlxalq aləmdəki rəqiblər Azərbaycanın bu repressiv mahiyyətindən dövlət maraqlarımıza qarşı istifadə etməyəcəklər, biz görmürükmü ki, bu gündə öz torpaqlarımızın üzərində suverenliyimizi təmin etməkdən ötürü Azərbaycan konstitusiyasının bu ölkənin vətəndaşlarına necə bir azadlıq, necə bir hüquq verdiyini nümayiş etdirməli olduğumuz bir vəziyyətdə bugün öz vətəndaşlarına divan tutan hakimiyyət Azərbaycanı dünyada dost qazandıra bilməz, Azərbaycanı yalnız səkiləyə bilər. Yeni bir orijinal yolu getmir İlham Əliyev. Bu yolla başqaları da gedib və bu yol repressiya yolu, təcrid yoludur, xalqla düşmənçilik yoludur, bu yolda heç bir qazanc yoxdur. Azərbaycan xalqı bu münasibəti qəbul etməyəcək, unutmayacaq. Bəli, bu günlər adekvat reaksiya göstərə bilmir. Sevinin, ey repressiya alətləri olanlar, vintlər. Azərbaycan xalqını o vəziyyətə qoymuşuz ki, bu gün reaksiya adekvat deyil. Amma xalqımızın yaddaşı yerindədir. Bir yerə yazır bunların hamısını. Mütləq elə bir imkan yaranacaq ki, bu gün elədiklərinizin hamısının hesabını bu xalqın qarşısında verməli olacaqsınız. Sağ olun. Əli bəy, Münhen toplantısında fikir verdinizsə, Paşinyan da İlham Əliyevə qarşı ölkədə seçkilərin şəffaf olmamasından, demokratiyanın boğulmasından danışırdı. Nəyin nəticəsidir? Paşinyan da danışacaq, Vardanyan da danışacaq, bütün dünya danışacaq. Son bir ayda ABŞ Dövlət Departamenti 4 dəfə Azərbaycandan bəhs eləyib, hamısı insan hüquqlarının pozulması ilə bağlıdır. Bəxtiyar Hacıyev azad edilsin, siyasi məhbuslar azad edilsin, Tofiq Yaqublu azad edilsin, media haqqında qanun yenidən baxılsın,
siyasi partiyalar hakkında kanun Venesiya komissiyasına gönderilsin. Ne kadar olarak dünyanın gündemine Azerbaycan yalnız represyalarıyla gelecek. Elbette ki bunu düşman da görür, rəqib de görür, hamı bundan istifade edilir. Bu adamlar da çok acımasızcasına deyirlər ki, yok, bizim kürsümüz toxunulmaz olsun, deyən millətə dəysin, dövlətə dəysin. Dövləti, milləti düşünmədiklərinə görə sizin o dediyiniz məntiq onlar düşünmürlər ki, bəli, Paşinyan üçün də, Vardanyan üçün də, Arayık üçün də, onların dostları üçün də əlavə argumentlər verirlər. Əriz çox dəhşətlidir qərar qəbul edəcək. Və bu qərar faktiki olaraq Haçiyevin həyatının ən riskli mərhələyə daxil olması ilə nəticələndi. Biz hər an gözlənilməz, faciəli qərar gözləyə bilərik. Mən hardasa ilk dəfə 11-ci ildə Gəncədə Bəxtiyarın məhkəməsində iştirak eləmişəm. Artıq 12 ildir. 12 ildir Bəxtiyar hakimiyyətin repressiya maşınının hədəfindədir. Və bu günləri yenə biz Bəxtiyar Hacıyev üçün azadlıq tələb edirik. Öldürmə azadlıq! Öldürmə azadlıq! Biz də Bəxtiyarı azadlıq. Öldürmə azadlıq! Öldürmə azadlıq! Öldürmə azadlıq! Öldürmə Bəxtiyarın haqqıdır! Öldürmə azadlıq! Azadlıq Bəxtiyarın haqqıdır! Öldürmə azadlıq! Öldürmə Bəxtiyarın haqqıdır! Öldürmə azadlıq! Azadlıq!